Sidiq axşamlarında hamınızı salamlayıram dostlar. Tərəfdəyim, Litva sərhəddinə indicirdim. Riqadan çıxanam. Heç imkan olmadı. Abi dayanlarınızı alıb bir video çəkim sizin üçün dostlar. İndi o da sumkam uzaqdaydı. Gedirdə yadıma düşüb, yox, əlim çatmadı. Necəsiz dostlar, nə var, nə yox. Eliş Vasimovskin təbrik edə bilərsiniz dostlar. Özümə bir dənə tır aldım. 2016 ton 420 bakın avtomat retardı. Gəlin sizin maşını görsədim. Pabekdən dostlar. Sağlam vəziyyət. Ağlayaq. Bayaq açıq qalıq yadımdan çıxıb. Düşək tez bazar bir dənə. Baka yanacaq bıraq. Yanacaq ucuzdur. Tez bazar yanacaq bıraq. Tak, açarımız burdadır. Dostlar, Euro 6 malımız budur. Linzalarında yanmağın görürsünüz də, yarı sarı yaraq. Neylə yanır, o da ayrı bir sualdır, nəysə. Böyük baklarla. Tak. 1 euro 30 neçə sentə tapdım. 1.50 yazıraq burada, niyə belədir ki? Mən 1 euro tapmışdım. Nəysə, böyükdür. Böyüklə bıraq. İşte de var. 1.50'den yaz Rizalı. Niye işte 1.50'den bıraktı. Dostlar karoçi maşımız bu zor gayda da. Stopun biri de yağmuru yetim. Bu niye yağmuru? Saxlayarları məni yolda. Anca bu yanır. Uzun ramadı dostlar, 710-710 ton 420 litrləndir. Standart avtomat retardır, 480 TGX motor dostlar. Samolyot vəziyyətindədir maşallah, 840 binində probeqi var. Yanacağımızı bıraq. Komentar yazanlara təşəkkür edirəm. Salam göndərmək istəyirəm bütün Azərbaycan rayonlarına, bölgələrə, bölməyə, hamıya salam olsun. Bizlərimizdən adam yadıma düşmədi, tanıya bilmədim, üzülü biz. YouTube səhifəsi başladı çəkməyə. Deyir, sənin videolarına baxa-baxa, səndən məsələdən tırsırısı olmuşum, aktrosudur, onu buradan salamlayıram. Çox, çox xoş oldu, çox xoş oldu. Əgər bizim yaxşılığımız dəyibsə, nə xoş bizə. Kiməsə bizim ən azından bir az da olsa, işində, ailəsinə çörək aparmağında bir vəsiləmiz dəyibsə, nə xoş, bizə tırlar töküldü arxamızda. Nəyimə lazımdır? Deyəcəm, mən orada gördüm, üç neçədir? 1.30-dur, girdim bura. Üzümürəm. Mənə nə lot deyirsən? Bir də qırt vurmaq lazım, 5.30-dur, gördünüz, açarı var. İşləni də başına keçirdək. Niyə dostlar, çıxaq. Bunu açaq. İsti-isti. Tərpənək, taxografımız işləyir. Şöx, 45 dəqiqəni açdı o içələdik. Stəşkanımızı açırıq. Qoyuruq buralara bir yerə. Şaqqılada bilək. Kofiyonu biraz belə eləyək. Şöx, stəşkadan qoya-qoya gedirik. Yanacaq temasını əl elədim də dostlar. Dedi o kartla ödəyəndə 1.50 ilə sayırıq, 1.39 ilə saydı. Nə maldis var, sözümə baxırsam. O. Şuralımız yolu.
gecə sürüşü deyirdiniz dostlar, bu da sizə gecə sürüşü. Tərtəmiz nədir? Ya Allah, ya Məhəmməd, ya Ali. Pəncərəmizi bağlayaq. Sonra dostlarım, kommentariyada yazırsınız ki, Əhməd belədir, pəncərəni bağla. Bəs bizim xoşumuza gəlirsən, sakitçilikdə pəncərəni bağlayıb gedəndə. Okey, bağla da nə deyirəm ki, getdik. Yəni, hop. Yəqin ki, kamerada salamatçılıqdır dostlar. Yolu görürsünüz. Kalmaz, sola verdi, getdik. ...480 TGX motordur. Zolaqdan çıxanda səs eləyir. Latoklar var, neyliyim? 580 kilometrimiz var. Sürüş vaxtımız 4 saat 28 dəqiqə indi tərpəndi. Yəni istirahətdən sonra, amma o biri taxograf hələ dolmamışdı. Yəni birinci 4 saat yarım dolmamışdı. Diriyib mənə sağ olsun. Birinci 4 saat yarım dolmamışdı dostlar. Haradasa nə qədər sürmüşdüm mən? Üst üstə nə qədər sürmüşdüm mən? 2 saat yarım da belə. 217 km də 2 saat yarım. Qarşıda 85 gəlmişəm. Yəni hələ o tərəfdə mənim 2 saat sürüşüm qalıb birinci taxoda. O deməkdir ki, 4 saat 27 dəqiqə dolandan sonra 45 dəqiqə istirahət verib 2 saat yarımını da sürə bilərəm ki, 9 saat yatım. Amma toplamda 7 saat eləyir. 7 saat mənə pollu bəsdir ki, 580 kilometri gedim. Ən önəmli, ən vacib şey Allah-u Teala üstümüzdə olsa. Məsləhət bilməsə getməyi demək ki, hardasa dayanacaq. Fistaşka yiyirsiniz dostlar. Fistaşka arazı nətərdir? Qəşən yerlərdə Riga tərəf falan, Dik dənizi falan düz elə o tərəflərdən aldım. Maşın Holland maşını dostlar, son bir ildə gəlib bura. Zavod kitabçasında gördüm, hamısı Qollandiyadır. Sonuncu kalibrovka bir il əvvəl burada olub, ondan əvvəlki kalibrovka hamısı Qollandiyada olub. Şimdi gecə sürüşü istəyirdiniz dostlar, bu da sizə gecə sürüşü. Şad xürrəm özümüz üçün gedəyim. Kanalımızı izləyən insanlar, izləyən dostlarımız, izləyicilərimiz, dərd ortaqlarımız 90% tır sürücüsü olmaq istəyir. İstəyənlərin 10% da artıq olub bizim kanalı izləməklə dostlar. Çox böyük bir belə uğurdu deyim sizə. Çoxları mənə sual verir dostlar. YouTube-dan nə qazanırsam? Siz məni tanıyırsınız da ən azından dostlar, yəni səmiyyətimə etibar eləyərsiniz deyə məni izləyirsiniz. Vallahi billahi 1 dollar belə çıxartmamışam hələ YouTube-dan. Yəni heç bir qazanc, bəlkə də yığılıb orada nə qədər, sonuncu dəfə baxanda orada az idi də, yəni az deyəndə yəni 300 deçə dollar idi. Çıxartma qaydasını bilmirəm deyə çıxartmamışam, yəni həmişə sual verirlər ki, YouTube pul gətirir sənə. Əvvəlla pula görə eləmirəm axı bunu. Və mən bir dəqiqə xoşbəxt anlar yaşayıram ki, yazırlar, sürücü istəyirlər, göndərirəm sürücü işinə, əlimdən gəldiyi qədər. Yoldaşlar var ki, Avropanın hansısa bir yerlərindədir. Xahiş eləyirlər ki, məsəl üçün, filan yerdəyəm, maşın olsa Azərbaycana getməyə. Məndən nə gedir ki? Yoldaşlar var ki, Azərbaycanda sadəcə olaraq səmiyyətimizə etibar eləyib bizə yazıb ki, qardaş, mənə filan zapsas lazımdır, tapa bilmirəm Azərbaycandan. Xahiş edirəm, məndən nə gedir ki, yəni mənə çətin deyil onu eləmək. Hər zapsasdan dalınca gedə bilmərəm təbii ki, hər zapsası da gətirə bilmərəm, səhv başa düşməyin. Sadəcə olaraq elə milki detallar var ki, dostlar, yəni onların mənə çətin deyil onu gətirmək, bildiniz nətər? Tapmaq, düzüb qoşmaq. Mənə o çətin deyil dostlar.
Ona görə məsələn əlimdən gəldiyi qədər dostlar. Bir telefon zənginə o zapçasta tapıb Azərbaycana göndərə bilirəmsə eləyirəm. Bəzi şeylər var, şey eləyə bilmirəm. Mənə məsələn zənglər olur bu kanaldan sonra. Yazanlar daha çoxdur ki, veş var Azərbaycana getməlidir, hörmət verirəm. Əziz insanlar, mənə hörməti işləmirəm, mən zəhmətə işləyirəm. Və o veşi mən Azərbaycana aparanda mən zəhmət çəkmirəm. Ona görə mənə işə lazımdır. Sual bu deyil. Mən veş götürürəm mi Azərbaycana ya yox? Məsələ bundadır, mən götürmürəm qurban sizə. Kiminsə valideyninə dərman lazım olar, o ölkədə tapılmayan, onu eləyərəm, canla başdan eləyərəm. Amma nə bilim, televizor getməlidir, velosiped getməlidir. Yəni, mənə tutur ki, sərhəddə paqraniçliklərdən dalaşım ki, Avropa qapısında ki, onun televizoruna, velosipedinə görə mənə bir cərimə verib dala qaytarsınlar. Mənim günüm getsin və yaxud da ki, mənim maşınımı sürən sürücü yıxsın mənə deyilsin ki, 500 euro artıq pul verəsən mənə. Bu işi mən icra elədiyimə görə, məni incitdiyimə görə, biziz olmur. Ona görə götürmürəm, zamanında götürmüşəm, başım ağrıyıb, mən düzgün başa düşün dostlar. Təbii ki, gətirib çatmışam ölkəyə, amma nə zülümlə gətirmişəm, onu sahibi bilməyib və bildirməmişəm də. Zatən desəm belə, biz insan, ay Allah, insan olaraq yəni düşünər ki, yəqin nəsə umub deyir, səsimi çıxartmamışam, amma ziyana getmişəm, xeyir verəcəkdim də belə deyək. O yüzden dostlar, elə bir şeyler təklif eləməyin. Mənim işim logistikadır. İstədiyiniz komplektasiyada maşınları axtarıb burada tapıb güvənli şəkildə Azərbaycana taşıdıram. Və mənim də 5-3 manat çörək pulum qalır. Min bərəkət. Min bərəkət, yəni aldığım maşınlar da mən demirəm ideal maşınlar seçirəm, xeyr. Bacardığım qədər də dostlar, indi mən də düzgün başa düşürüm. Bəzən olur 4 dənə, 5 dənə adresə gedirəm ayrı-ayrı günlərdə. İnanırsınız ki, dostlar, üst-üstə bəlkə 2000 kilometr yol sürürəm balaca maşınla. Balaca maşın da mənim deyil. O adama mən pul verirəm, onu mən utanıram. Məsəl üçün, sifarişçiyə deyim ki, qardaşım, mən axı bu adama pul verirəm axı. Yəni, mənim məsəl üçün Azərbaycana o maşını tapıb dastafqa eləməyim 5 manatdırsa, bəyənsəm o söz keçərlidir. Bəyənmədiyin tədqirdə bir söhbət olmur. Mən də elə şeydən biraz çəkinirəm. Məcbur burada elə bir ki, cibimdən 1000 euro, 1500 euro, balaca yer deyil. Pul verirəm, rasod eləyirəm ki, nə qardaş, getdim, baxdım, oradan da video ilə yığıram ki, qardaşım, bizlik deyil. Bizlik deyil, məsələn. O belə. Amma dediyim kimi, dostlar, çalışıram yaxşı maşınlar tapım ki, sahibi dalaqabağa bunu sürməyəcək şəhərdə. O da işlədib çörək qazanmalıdır. Bizim də üzümüzü ağ eləyəsi bir söhbət olsun da dostlar. Dostlar, gəldi çatdıq Kaunas şəhərin yaxınlığındayıq. Kaunas şəhərinə 10 kilometrliyində. Bunu da yeməkdən bezdirməyim. Yolda onda duzlu fistəşik alıram dostlar, qoyuram yanıma. Arada bir qazsız su. Düzü bu səfər çaşdım, az qazda aldım. Bir var qazlı, bir də var az qazlı burada. Həm Riqadan aldım, latış dilindəydi, başa düşmədim. Gördüm qazlı tünd göydü, bu açıq idi bunun tulkası. Dedim abi, şurada bomba kimi. Sən demə bu az qazlıdır. Bundan da sarısı var idi. Dedim o soksa dolar. Akasa oyulmuş qazsız nəsə olsun. Arada qazlı su içmək də xeyirdir. Hətta həkimlər deyir ki, yax belə elm adamlardır. Bu gündə qazlı su içən adam heç vaxt istələnməz. Ürək damar yolları həmişə daim aktiv olardı. Onun tərkibində minerallar var. O söhbətdə gözəl yerdir Kaunas. İnanın mənə, mən hər şəhərə qəşəng gözəl demərəm. Məsələn, Varşava mənə görə deyir, apartırlar. Qdansk əla, Krakov qəşəng yerdir. Məsələn, Krakov bir yandadır, Qdansk Baltik dənizidir. Amma Varşava yox. Və Polşanın Vroslav zatda, o deyil. Legnitsa şəhəri var, mənim böyük qardaşım doğulduğu şəhər.
o şəhər də gözəl yerdir. Qəsəbə kimi deyərdik də, belə məşhur şəhər deyil. O vaxt orada Sovet ordusunun komandanları olub da belə deyək. Öz hərbi hissələr. Legnitsada Vroslavdan 70 kilometr o bir tərəfədir. Yəni Alman tərəfə. Əvvəldən xəttdən çıxdıq. Əvvəldən Almaniyanın torpağı olub. Oralar gözəl yerlərdir. Baxırsan köhnə ilə belə nemis evləri zədə hamısı qalıb. 3 kilometrdən sonra biz də çıxırıq dostlar yoldan. Baxın xəritə burada 130 kilometr monitorda görsədir. Xaldinikimizi biraz yer ver eləyə bilsəydim. Məsələn o rolikin də səs eləyir. Yalandan da nə qaqa. Sizdən biraz ağır eləyib utanıram ki maşından artıq səs gəlir də. Siz narahat olarsınız. Kamera bu səsi ötürər. Zaten bu kamera insan qulağı eşitdiyi hər bir söz səsi götürür. Bunu da mənim qulağım eşitdiyində mən örgəşmişəm belə səslərə. Siz örgəşməmişsiniz deyə adama bir qəribə gəlir ki narahat olarsınız. Amma belə düşmüşük. Kalya nədir dostlar? İstidə asfaltı təkər izi düşür, tırın təkərin izi. O elə bir ki, asfaltı belə deyə yarır. Orada normalda düşəndə istəyirsən rolu bırax, maşı özün-özün tempo yoldan çıxır, özü-özün düzəldir, görürsünüz. Bax, heç nə eləmirəm, baba çıxır yol. Yavru oldu, kalya qutardı ki. Aşıqda xəritə qulağıma deyir, 600 metrdən sonra sağ ləmlə. Okey, 600 metrdən sonra sağ. Mariampol, Varşava yolu, qəşəy, A5. Getdi. Amma burada mənim yadımda qalan məsələdə burada təmir gedirdi hardasa. Ayağımızı qazdan çəkəyim. Maşınımız xoşuna yavaşlasın. Başı qornu vuraq. Retarder ehtiyac yoxdur. Verirsə 50 ilə keçər. Çünki yerdə tormuz izləri var. Fikir verirsiniz dostlar. O tormuz izləri bilirsiniz nədir? Dincil var. Prinsiplər boş olanda, bəzi prinsiplərdə bir ox göydə gedir boş olanda. Bax, o elə bir ləncərə düşəndə o təkər fırlanır. Samolyot təkər nətər gəlir, yeri tutur, fırlamaya. Yeri tutandakı başlayır fırlanmağı iz atır asfalta. O da eyni həmən kimi. Göydə gedən təkər reski yeri tutur, iz atır. Rezin izi düşür. Həmən izlər olanda biz bildik ki, yəni şey, ləncər var da orada. Bir dincilin dəyə biləcəyi qədər ləncər var. Yəni bir belə hardasa. Bakımız böyüdü dostlar. Ton 420-dir. 300 litr yanacaq vurduq, payladı ora, buraya düşdü həm aşağı. Gələ birin ağzını bağlayım, oradakın hamısını çəkim atım bu yana. Ki rezervdəkini işlətməsin konkret. Bəli, tormuz deyir, so, məndə də qazdan çəkdi ayağını fikir verir. Yüklüdür, üzü aşağı gedir, maşın sürətlənir. Qabaqdakı maşın saxlayır onu, qoymur. Bəli, məndə ucu retarı çəkdi maşın avtomatik. Səs eşdirsiniz. Qoymur sürətlənməyə maşını. Və o lap yavaşladı. Bax, indi məndə qorolu 5 tutur, riski tormuz verər. Bax, retarı çəkib məndə. Retarla düşür onun arxasıca. Yəni, mən heç eləmirəm. Bax, ayaqlarım buradadır, bilmiyorum, kamera düşür ya yox. Mən prosto oturmuşam. Rolu tutmuşam ki, prinsipsiz idi. Retarı tormuz verər, mənim maşınım retarı çəkər, maşın oynamasın. Ara məsafəsi 45. Şu, retarı birinci palajayında bax, bıraxdı. İndi bax, yavaşır, sürətlənir öz-özünə mənim maşınım. Onun arxasıydı. Bu sistem balaca maşınlarda var. Hətta Bakıda məndə balaca maşında da var bu sistem. Mənim maşınımın yerində olsaydım, mən də keçərdim abqona. Yəni, avtopilotu söndürüb qaza bassam, geri basıyam ona. Amma maşın qoymur yaxınlaşmağa da, belə deyək. Kaunas, bax, gözəl yerdir də Kaunas da. Göl, çay, bəh, bəh, bəh. Şəhər kilsədən ibarətdir də. Düz çayın qırağındakı evlər zatlar. Özə burada elə söhbət yoxdur, sizə deyim. Kamar olsun çay qırağında evlərdə. Yox, yox, qəti elə şey yoxdur. Təmiz hava. Mənim qırmızı Kia Ceed-im var idi dostlar.
Onu buradan almışdım, Kaunusdan. Norveç maşınıydı, gətmişdilər bura. Buradan almışdım, Kaunusdan. Bəxtəbəxt oldu onu almağım. İnanırsınız? Maşın axtarırdım. 2500 euro pulum var idi. Maksimum da maşın almağa. Ben cibdə pul var. O tırların rasxodudur da, evə getməyə yol rasxodumdur. Elə bir 2500 euro işləmişəm də, 3 dənə maşın elə bir almışam. Dostavkasından elə bir yük də vurub gedəcəm. Təxmini 2400-2500 euro pulum var. Nəsə maşın təhvili vermişəm, hələ o dədə baba vaxtı da, Rus yolu açıq olanda. Brestdə təhvili vermişəm papagilə. Avtobusla gəlirəm şeyə, Grodnaya, Litvaya girəcəm avtobusla. Litvadan Varşava girəcəm. İşlərimi danacaq. Avtobus sərhəd sırasında dayanıb, Varşava 389 km qəşək. Avtobus sərhəd sırasında dayanıb, dostlar, boşluqdur. İnternetdə həm limitsizdir, həm heyifdir. Girdim Litvada maşınlar axtarım, tapam mənim. Gic-gic saytlara girirəm. Bilmirəm ya hansı saytlardır. Google-da yazıram, girirəm. Kiasit. Onu da başda Kiasitlər moddaydı. Ay, girdim, bir də gördüm. Təzəcə bir dənə elan paylaşdılar. Bəxtimə ye, o aldığım maşın. Dumbul kimi maşın. Ay, baxdım 1.4 benzin falan filan 2700 euro. Dedim aldım ya bunu. Na ümid yığdım satana. Yəni ümidsizcəsinə. Dedim, mən satar, indi özdə Azərbaycan alverçilərin çoxu da buradaydı, həmən ərəfədə. Da, sayta kiya girən kimi alırdılar da, o, hələ 10 il söhbəti yox idi da, o maşın gətməyə. İnanırsan, avtobuzlar böyle tak çıxırdı, avtobuzlar da tap gedirdi Azərbaycana. Hamısı Kia Ceed, Opel Astra, bax belə, Toyota Corolla, bax bu şey maşınlarla. Götürdüm zəncədim, Rus dilini bilirsən, dedi, biraz bilirlən. Dedim, mən bu maşın aktualdır, dedi, hə, aktualdır. Dedim, nə dərdi var, nə səri var, dedi, ay, heç nəyə yoxdur, paya kimidir maşın. A, haradadır, dedi, həyətdədir. Sənətdədir nə qaydarsan, dedi, dumbul kimi. Dedim, yatmırsan, mən avtobus dedim, saat 10-a çatacam ora, saat 10-da bunlar üçün gecdir. Dedi, yox, yatmıram, qar da yağır. Dedim, yaxşı gəlirəm, məndə bilet almışam, ha. Belarusdan Vilnusa, Vilnusdan da Varşavaya. Dedim bunun içinə, gəldim Vilnusda düşdüm. Kaunus avtobusuna mindim, o biri biletim yandı, itələdim Kaunusa. Gəldim, maşına baxdım, qarın altında qalıb, qarın zalı təmizlədim. Bu nədir? Dedim, götürəcəm bunu. Yəsi, biz çamadanla zatdan, amma mən də belə yol vəziyyətindəyəm də, bayvoy. Yəsi də elə bir mən gəldim çatdım, bir 10 dəqiqəyə gəldi də, elə bir evinin dalında belə böyük hipermarket idi, onun parkovkasındaydı maşın. 10 dəqiqə ərzində mən maşın başına fırlandım, patpresi matpresi qarın təmizlədim. Bir qarın altında o qədər qalıb, patpres buz bağlayıb qarıcı. Bir də bir dəfə əriyib, sonra təzdən yağan qardır da vidimi. Nəysə dostlar, özümə dedim ki, eləş, aldı niyə sən bunu? Uca beynimə vurdumsa eləyəsiyəm, deyə bu maşındadır. Beynimə vurdum, alacam, getdim bunu aldım. Yəni vəziyyətə uyğun deyirəm, amma indi belə böyülük kimi çıxmasın sözüm. Yəsi gələndə əlində bir paçka sənətlə gəldi. Dedi, bu nədir? Dedi, bə maşını almırsan, sənə gətmişəm. Dedim, sən nə bilirsən ki, mən alacam? Dedi, sən bu maşını alasan, ala bu sənətləri, cadıva keçirdim, sür çıx get. Ha, əstavrullah. Dedim, yo, 2700 euro çoxdur, 2300 euro pulum var. Dedi, yox, yox, 2600. Dedim, 2300 euro pulum var. Neyse 50 euro bir keçdi, sonra dedi 2500, füsü, alırsan, alamırsan, bağla maşını, çıxak dedi. Mən də maşını motoru kodlamışam, eləmişəm, füsüye peçi-meçi qoşmuşam ki, özdə padagrevi kondisioner zadı var idi, oh, ki, arxadan qay gəlir ki, gəl, qay, qay, gəl. O vaxtlarda elə bir Kiasit, restyling da Kiasit, yəni 2006-2007 deyil, 2011, avto, şey, mexanika, kondisioner, belə, dumbul bir şeydir də, işıqları zadı, inansan, satan günə qədər o işıqlara dəymədi, amma belə öz zavadsko işıqları idi, hər yeri belə, günəş kimi vururdu. Nəysə dostlar, Litov qayıtdı ki, mənim bir dostum var, rusca bilir, sən rusca bilirsən, dedim, dedi, ala ondan danış, da, yəni, o sənə mənim sözlərimi izah eləsin, dedim, yaxşı. Verdi telefonu, o üçün, gədə erməni. Rəhsəsindən bildim erməndir. Qayıt ki, sənin pasport üstündədir, dedi mən. Dedi, o pasportu verə bilərsən, şəklini çəksin, hər ehtimala qarşı. Dedi mən, problem yoxdur. Mən də qayıtım ki, Azərbaycan pasportu. Dedim, elə açan kimi gerbimizi görəcək, o qəşən çəksin. Dedi, hə, lap yaxşı. Burada yaşayan erməkdir, Litvada ermənilər çoxdur.
Bir de hə, lap yaxşı. Ver pasportdan şəkil çəksin ki, qaqaş narahat olmasın. Da cavan oğlandı, nə olar 35-36 yaşı. Pasportun şəklini çəkdi, fakturanı yazdı, verdi. Sığorta dedim özüm eləyərəm. Oturdum, sürməmişəm maşını. Prosta xodlu vəziyyətdə oturmuşdum belə yan-bayan. Oturdum dedim, hə, qaqaş sağ ol. Bir dənə otel bron elədim, tələdir. Getdim zapravkaya. Polnu bax buna benzin. Sürdüm biraz tormuzların yoxalım, gördüm tormuzları qırqırqırq səs eləyir. Dedim, hə, pastı, çox qalıb maşın. Açışacaq. İnanırsan, axşam vaxtı kaunusda fırfır fırrandım. Bir saat sürdüm o maşını, belə kayfla, ne belə. Misalən, yəni, bir var kiməsə maşın alasan müştəriyə, o maşını artıq sürmürsən də burada. Məsələn, sahibi vardı, o maşın sənin deyil. Təbii ki, sahiblənirsən Azərbaycana qədər, amma faktiki olaraq o maşın sənin deyil də. Kimindirsə, o pulu o adam ödəyib. Maşını götürsən A-dan B-yə gətirsən ki, hə, yük olana qədər bu maşın bu stayankada kameranın altına qalsın. Hə, bir də var öz maşınındır. Düz gecə 3-ə qədər balkonda oturub, qar da yağır ha. Altında da kontinental qış təkəri, təzə. Dəmir şeylər üstündə o spitskalar. Də maşında sürüşməz o söhbəti yoxdur, qabaq çəkən maşın və yaşı kimi. Nə sevinirəm dostlar. Gecə saat 3-ə 4-ə qədər pəncərədə oturmuşam, siqaret çəkmişəm, maşınla söhbət eləmişəm, ikinci mərtəbədə idim. Səhər düşdüm qəşək, 9-da durdum, heç şey eləsən nədə ondur, durmaram heç, çağırsan. Yəni işim olsa dururam da, belə bekara durmuram. Tak, Varşava sağa verir də bizə, getdik. O işim dostlar, səhər durdum, gəldim Mariampola dostumun yanına, bir dənə 15 euro, sığorta yazdım bir aylıq. Əfsəyi. Oturdum maşına, Almanya, Polşa, Almanya, Polşa. Sonra gətdim, atdım Varşavada, dostum cünəyətində, uca tır aparıram, sərədi keçirdirəm. 3 həftə, 4 həftə qaldı maşın orada. Sonra gəldim, bunu götürdüm, maşını apardım, verdim Litvada avtoboza. Özüm də elə bir avtobusla qayıtdım, axırıncı maşını götürüb Azərbaycana gedirəm. Avtobus məndən 3 gün sonra çıxdı Azərbaycana, mən uca yoldayım. Aa, gəldim, gördüm, SDK-da avtobus şeydədir, SDK-dadır, sırada. Gecə oğlu gecə, niyə çıxmadın yola? Oşum dostlar, Slovak idi, çaşdı. Görəmə, sırada avtobus var. Birinci maşında elə bir şoförün üstündəki maşın belə şeydir, VIP yerdir. Dostum maşını qoyub ora. O, mənim maşınım. Qardaşınla da dalqabaq gəlirəm. Hanoverdən Balakənli Şamir var, sağ olsun. Allah onun canını sağ eləsin. Bu günə qədər ona maşın gətirirdim Hanoverdən, Almaniyadan. Bu günə qədər evə bizə fındıq, qos fındıq zat göndərir hər sezonda. Sağ olsun, var olsun. Bir dənə DAF gətirirəm Gəncəyə. Rüstəm DAF-ı sürür, məndə manı. Euro 6 manıdır, elə bundandır. Alçaq kabinka. Qar vaxtıdır. Allah gördüm sən, Rüstəm ədim, mədə mənim maşınım daha. İndi nə sevinirik maşını görmüş. Ya bu şoför, onun şoförü gəldi, Salyanlı var dostumuzdur, adı Emişdi. Biraz səhlənkar oğlandı, yaxşı oğlandı, cahil oğlandı, canlara deyən oğlandı, amma telefonu açmaz. İşin düşdü, 5 dəfədən birini açar. Yəni, sonra da unudar səni yığmağı, belə şey var, amma o minus deyil, ziyanı yoxdur da, çox kömək dəyib mənə. Birinci dəfədə o Salyanlı Emişi orada gördüm. Adı Elmindi, Emiş deyirik. Avtobozu o sürüb gətirib. O da elə bir Azərbaycana gəldi, iş adamı da əslində. Prost Azərbaycan gəldi, Arif deyib, bəyə otur buna sürə aparıb. Dedim, ə qaqa, sən nə tər gəldin çıxdın bura, məndən 2-3 gün sonra çıxmışdın. Deyir, ha, demə, özə Salyanlı, ləhcədən də qoyub dostlar. Can deyir. Deyir, ha, avtobozun kabinkası balacadır axı. Deyir, ha, avtobozun içində qaqa, sıçanla gəlmişəm. Maşında 3-4 dənə sıçan şitin üstündə belə gedir, belə gedir. Mən yataram orada, deyir. Dayanmadan evə qədər sürmüşəm. 4000 kilometr yolu. Deyir, bez vizasız, gətirdim, saldım da Azərbaycana kırısaları. Avtoboz da köhnə Renault, içində də kırısalar doludur. Səhərsi gün elə öz maşımı gömrəyə, müştərilərə təhvil verəndə, gördüm avtobozda girib içəridə sırası çatıb. Gəldim, emiş qapını aç, oturdum yanında, dedim, sür meyvəliyə boşalt maşını gömrəyə eləyim. Maşın da mənim adıma gəlib, şəxsiyyət adamsı üstümdədir. Girdim sağlığımıza, tez bazar gömrəyə elədim, nömrə aldım üstünə, çıxartdım maşını. Çıxardan kimi qardaşıma verdim ki, ala sür. Ona görə mən həmişə bu bizim belə danışıqlarımızda həmişə deyirəm ki, spontanlı olan şeylər daha nuş olur. Yəni bu nə deməkdir? Spontanlı, yəni
planlaşdırılmadan risk verilən qərar, risk gələn başa olay, olan şey adama xoş olur, nuş olur. Yəni, bildiniz də nə demək istəyirəm? Nəysə, çox danışdım, kamerada başımı sıxır, getdik. Dostlar, gəldi. Demək olar, Litvanın axırından ki, çatırıq. Burada yol təmiri gedir, avtobanı cüvəldirlər, yol daralır və Gruntavoy fason belə sağ sol, sağ sol. Hər səfərində də fərqli-fərqli yol açırlar, yol bağlayırlar hər səfərində. Burada bax, latok var idi, yadıma gəlir, atdan düşürdük. Quyuya başlayaq. Getdik. Vay, yaxşı amart çatır dayığı isə. Çox tullamadı qardaş sana. Normal, normal. Deməli, Mariampol sağa verir. Bizə Mariampol lazımdır, Varşava lazımdır. Sağ burada, orada bax. Xət incimə burada məcbur çıxmalıyam, yəni variant yoxdur. Qoy biraz da itəliyək. Zatən 70-dir. Sol cəldirik. Sərhədə yaxınlaşırıq dostlar. Sərhədə arası 20 dəqiqəlik yolumuz qalıb. Bu dəqiqədə sərhəd qaynır. Yolunu azanam sonra dayanıb miqalkasını yandırıb. Əlinə bir dənə jel götürüb çatanı saxlayır. Bizdə problem yoxdur. Taxomuz yerində. Sənədlərimiz qaydasında. Prinsipimiz yoxdur ki, bir nəyisə ilişsinlər. Yükümüz yoxdur. Qaçaq getmirik həmişə kimi. Tak işte o normaldir. Vəsə. Vaxt olub, inanırsınız, səhər-səhər bura girmişəm başqa nömrə ilə. Günorta nömrə dəyişmişəm, axşam başqa nömrə ilə Litvadan çıxmışam. Getmişəm, yük vurmuşam Qdynya tərəfdə, Qdansk Baltik dənizində 750 km dağlarla. 2 gündən sonra gecə təzdən girmişəm başqa nömrə ilə bura. Sonra da buradan da çıxıb getmişəm Azərbaycana. Amma indi onda həyəcan var idi, bəli. Adam bir 5 ilə gedir də bu sərhəddə dostlar. Zəhər şey qaçaq. Nömrə dəyişilməyə bir qırağa, burada latop çətindir. Nömrə dəyişilməyə bir qırağa, dostlar. Hoppana. Nömrə dəyişiliksə, uca kalibrovka olmalıdır. Bildiniz zətə, uca prinsipə, kəlləyə kalibrovka olmalıdır, yeni nömrəyə. Hər nömrənin öz kalibrovkası var. Məsəl üçün, məndə üstündə başqa nömrə idi, tranzit nömrə taxdım, kalibrovka yox. Amma tranzit olduğuna görə, məni bağışlamaq olar. Bir də var, mən Litovun qanuni nömrəsini taxırdım üstünə. Bildiyiz, yəni kalibrovka olmalıdır, maşının beyninə yazılmalıdır taxografa ki, bu nömrəli maşın bu təkər razmeri ilə maksimal sürət 90 və kilometraj yeni kalibrovka yazıldı. Taxometrin də texniki sastaniyasına girəndə, raspisatika götürəndə ora ömrünün axırına qədər maşının onun da bir kası olur. Bir kanı da vururlar qapını açan kimi burada stoikaya. Təsəvvür edin, bir ka yox, bir şey yox. Bir ka var ya, başqa nömrə yazdı, mən də başqa nömrə. Saxlasalar, özə transport saxlayan kimi qapını açan birinci ona baxır. Kalibrovkası nədir bunun? Gələ-gələ üstündəki nömrəni yadında saxlayır. İndi məsələn, məndə QB3890 neçədir? Vay, vay, vay. 3890 neçədir? O qapını açır, mən başqa nömrədir orada. Gəl bura. Bizdə tranzitdir, prinsipsizdir, ümid eləyirəm ilişməzlər. İlişsələr, paqran ilişər, pasport kontrolu azıda birlənsinlər, biraz danışdırıb bıraxarlar. Üstümüzdə artıq pul da yoxdur, deyim ki, nəyədənsə çəkinərik ki, axtararlar, biznes taparlar. Allah şükür, pis şey, asudətçisi olmamışam həyatı boyu, dadım belə bilmirəm, elə bir şey axtarıb tapsınlar ki, mümkünsüzdür. Olan kişiliyinə bir paçka sigaretindir, palyak sigaretidir, burada baxat deyə oradan almışdın. Fistəşqandı, kofi, ola, kofimiz var ya bizim, qağar. Kofimiz var ya bizim burada, acı kofimiz var, zəhər kimi, fü. Bizə nə verir burada? Varşava düzünə, Kaliningrad sağa, Rusa. Biz düzünə Varşava, palyaka gedirik. Buradan sağa yol ayrılacaq dostlar, həmən yol gedir Kaliningrada, Rusiyaya, 40 kilometrdir buradan sərədə. Belə sağa 40 kilometr getsən Kaliningradda, düzünə 40 kilometr getsən Polşada. Polşadan da Kaliningrada o bir tərəfdən giriş var, amma orada yol biraz uzaqdır. Asa bir 250 kilometrdir. Bunun bir dənə pedokda ressordan əlavə bir dənə paduşkada qoya bilsəm, ay, ay, vay, qabağı qalxıb düşən. Belə basırsan qalxır, arxada kimi də.
peridoxat verərəm, əməli başdı, Vasimoyda fırlanaram. Görən deyilsin, Çeliş Vasimoyski gəlir də. Hə, burada kruq qoymuşsə, o şey yaxşıdır ki, təmir gedəndə, bax, xəritəyə baxın, tanımadım. Ha, görsətmədi, xeyir olsun. Hə, görsətmədi, gözləydi buna. Təmir gedəndə, belə, geciş qadağanlı kirpik znakları verir də xəritədə. Bizdə başda gəldiyin kimi riski təmir çıxır qabağla, znak yox, bir şey yox. Xaçmazda uçan körpü var idi, onu bağlayıblar, qardaş, znak qoymayıblar, bir şey qoymayıblar. Mənim o Scania'm var idi, öz maşım Azərbaycanla öyrəlim. Mən də gəlirəm, tək kəlləylə Hamburga gedirəm. İtələmişəm, dostlar, Xaçmazın içində. Krugu keçdim, Quba kruqundu, elə bir düzünə. Boş kəllədə Scania'da it kimidir. Qazı bastım, strelka 90. A, bir də baxdım, beton piltələr. Tormuz gördüm çatmıram, polnu retardır. Gəldim diyandım, a bu nədir, a belə şey olar. Baxma da dostlar, belə böyülü kimi çıxmazsın, adam Avropada maşın Azərbaycandan çox sürürəm də şəxsən öz adıma. A qardaşım, adam örgəşmir axı elə şeyə. A sən, znak, burada hər yer znak deyilə, bir avtoşkolda maşın sürürsən. A, gəlsən, sənə hər şey deyir, nə deyir, yəni köməkçi kimi də belə deyək ki, sabahları İraq olsun, hər hansı bir hadisədə sən deməyəsən dövlət günahkardır. Bizdə Bakıdan kənar da belə deyək, Bakıdan kənar böyük çox yerlərdə znaklar azdır, az. Radar çoxdur, radardansa znak çox olmalıdır. Ki insanlar buna sabrıdac eləsinlər. Əgər eləmirlərsə, məsafə radarı daha məntiqə uyğun olardı mənim fikrimcə. Məsafə radarı, dostlar. Yəni, məsəl üçün, 5 kilometr radiusda burdan keçdin radardır, səni məsəl üçün 90-dan getməlisən 5 kilometri. Sən buranı 80-dan keçib ortalarda 150 sürsən, o biri radara çatana 90 sürsən, orta sürətli 130 çıxartacaq, oca sənə cərimə gələcək. Helə olan tədqirdə insanlar oca radara görə yox, məsafəyə görə sürətini müəyyənləşdirirlər. Məsələn, Litvanı mən o qədər bəyənmirəm, amma Litvada helə radarlar daha çoxdur, kim bizdəki kimi dayan, durax radarda. Əməli başlı, yəni məsafə radarlar, 9 kilometr, 13 kilometr, hamı 70 verirsə, 65, 70, 72 ki, ortalama 70 sürəti çıxartsın. Belə. A, qardan alın, burada naprava hara gedim mən, məzələnsən, bax, sən köhnə xəritə ilə deyirsən mənə, dədə-baba yolu burada nə tər olmuşdursa, camad avtoban açıb burada. Bir dənə buna bax, sən. Naleva hara, bax, burada Naleva hara. Dönüb qatdalayaram, ha. Qatdalıyı düşəcəm üstübə. Məsə, buranı biraz təliyək, qabaqdakı getdi, biz qaldıq. 2.8 bar, yağın temperaturu, davleniyası 90 dərəcədə. Qəşəkdir, maşallah olsun. Dostlar, bortumuzun zahirində 23 dərəcədir, bortumuzun daxilində 19 dərəcədir, dostlar. Saat 23.07 radələridir hal-hazırda, amma Polşada 22.07-dir. Bu belə çıxır ki, biz Palyak saatindən saat 11-də sərədə keçəcəyik, orada o vaxt qaynayır. Gecə 2-də zatda keçməliyik, amma dediyim kimi də bizdə nə problem var ki, gedirik də özümüz üçün şat xoruram ki, məmiş ot eləyirik ki. Kameranı belə qoyun, siz də görəsiz. Litva ilə Polşa sərədidir, burada dayanırlar, böyle keçə biləcəyik. Kameranı ora qoydum ki, başımda görünəsinlər. İndi burada biz dayanıb bir dənə yerdə. Buradan sağda olur, bax, polislər. Burada biz dayanıb bir dənə yerdə taxografı şeyləməliyik. Ölkəni dəyişməliyik taxografda. Polşaya giririk, Polşanın punktunu başlatmalıyıq biz. O miqalka görünür. Burada bax, qabaqda tır dayanır. Ölkəni dəyişərik, biraz qabaqda litovlar qıfarıb yanırlar. Bu
gəlinçlikləri dayanır. Çıxırlar fanarla, baxırlar nömrələrə. Oyan-buyan oldu, saxlayırlar. Gəlirik də, Allahın pəna. Yaxşı olar. Üstə dayanıb öncə dəyişməliyik. Aha, yolun tərəfində biri, biri də maşından düşür. Yox, sakitçi. O mənə baxdı, mən də ona baxdım. Bir dənə burada girək, tez ölkəni dəyişək, Polşaya girdik. Bax, bu Polşanın girişidir, dostlar. Bu Polşanın girişidir. Bax, bizə sağa verir, bax, görsən. Yaxşıdır, bunun dalına düşmüşəm. Bu kimdir? Bolqariyadır deyəsən, Bolqar maşını. Arxada da 2 dənə tır gəlir. Dafna Skania. Yolda onların qulağını kəsdim, keçdim onları. Görürsən, bu yandırdı sağa. Getdi biz də sağa. Da, burada znakı görürsünüz dostlar. XX getmək olmaz. Znak verir, sağa verir bizə. Ümumiyyətlə, bütün maşınlar sağa, kontroldan keçməlidir. Düzünü olmaz. Litvaya gələn tərəf paqran yoxdur. Hamısı yığılıb sağa. Problem yoxdur. Burada bizə heç şey eləməzlər. Eləyə də bir olur. Yox ya, məni saxlayın bir maşınları. Kontrol gedir. Ben pasportu çıxardım. Düşəndə istəyirsən rolu bırax. 5 getdi. Emir gedirdi hardasa. Başı qornu bırax. Bir verirsiniz dostlar. O tormoz izləri bilirsiniz nədir? O təkər fırlanır. Samolyot təkər nətər gəlir, yeri tutur, fırlamır. Görək burada neçədir? Nestidə. Böyüdür dostlar, ton 420-dir. 300 litr, bax indi 78 metr görsədir ara məsafəmiz. Ta ki onun sürə, bax 77 ilə o gedir. Hər şeyi maşın eləyir. Bax tormuzdur. Bağdakı maşın saxlayır onu, qoymur. Bax məndə ucaq detay maşını. Bax o lap yavaşdadır, bax indi məndə...